Usta, salam aleyküm, hər vaxtınız xeyir. Usta, deməli bizdə qış ayında polun altında dəhşət soyuq gəlir. Evdə tapıska ilə gəzirik, polun altı dəhşət soyuq gəlir, pollar bumbuz olur. Buna nə məsləhət görürsünüz, hansı izolyasiyadan istifadə edək biz ki, qışda polun altından soyuq gəlməsin. Kombidə 70 dərəcədə ev qızmır. Bizə nə məsləhət görürsünüz? Zəhmət olunsa bizə bir məlumat verərdiniz. Soruşurlar ki, bu məhsulu nə üçün vurursunuz siz döşəməyin altına? Bax, gözəl insanlar, gördüyünüz kimi yuxarıda, bax, diqqət edirsiniz ki, taxtaların arası var. Oradan küləkdir, soyuqdur. Demək olar, bu kimi elementlərin hamısı taxtanın altına daxil olur. Bunu həm istiyə, soyuğa, həm də ki, dəlik deşiklərin dolması üçün vururuq ki, həm döşəmə isti olsun, həm də dəlik deşikləri bağlasın. Abunə olun ki, məlumat olasınız.